Спонсор Баку Сити Хоспитал. Аяқларыңызда ағры, шишкенлік, варикоз генішленме варса, ағрысыз, кесіксіз, қансыз лазер үсулуйла узман үрек-тамар cerrahı Арзу Вахидоғлы тарафынан icbari tibbi sığortayla Baku City Hospital'da əməliyyat oluna bilərsiz. Yerlər məhduddur. Ətraflı məlumat almaq üçün 050 742 22 33 nömrəsi ilə əlaqə saxlayın. Gastroenterolog hepatolog Türkan Alyarova Baku City Hospital'da gastritlər, refluks xəstəliyi, köp, həzimsizlik, mədə və 12 barmaq bağırsaq quraları, qaraciyər problemləri, virus hepatitləri, yoğun bağırsaq xəstəlikləri, babasil düyünləri, bağırsaq çatı, qıcıqlanmış bağırsaq sindromu və bir çox xəstəlikləri müalicə edir. Əlaqə nömrəsi 055 242 1542. Baku City Hospital'da urolog androlog Mir Hikmet Qiyasov tərəfindən icbari tibbi sığortayla böyrək daşı əməliyyatları tamamilə ödənişsiz icra olunur. Əlaqə nömrəsi 050 662 69 92. Qadınlar arasında ən çox rast gəlinən onkoloji xəstəliklərdən biri süd bəzi xərçəngidir. Lakin vaxtında edilən müayinə ilə bu xərçəngin ölümündən xilas olmaq mümkündür. Bunun üçün ildə bir dəfə mamografiya müayinəsindən keçmək tövsiyə olunur. City Hospital'ın mamografiya şöbəsinin sponsorluğu ilə radioterapiya verilişinə baxırsınız. Xoş gördük hər birinizi, hörmətli Səhiyyə televiziyasının izləyiciləri və Xəzər FM-in dinləyiciləri. Məşhur sərkərdələrdən biri deyirdi ki, dünyanın ən gözəl dərmanı acılıqdır. Bugün qonağımızla bunu müzakirə edəcəkdir. Həqiqətən ac qalmaq, onun müalicə elədiyi xəstəlikləri tamamilə sağalda bilmə iqtidarındadırmı? Qonağımızı sizə təqdim edim. Bu, Azərbaycan Tibb Universitetinin dosenti, tibb üzrə fəlsəfə doktoru, allergoloq Ülkər xanım Hümbətovadır. Ülkər xanım artıq Baku City Hospitalı əməkdaşlığa başlayıb və onun qəbuluna yazılmaq üçün 050 490 0752 nömrəsinə zəng edə bilərsiniz və qəbuluna yazıla bilərsiniz. Bugün mövzumuz qida allergiyalarıdır. Ümumiyyətlə, nə qədər az yesək, bədənimiz daha sağlam olur. Bunu hamımız bilirik. Amma elə məsələlər var ki, bəzi insanlarda, elə qidalar var ki, bəzi insanlarda allergiya yaradır, bəzilərində yox. Doktor, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Necə olur ki, bəzi insanların allergiyaları formalaşır, bəziləri nə yesələr, heç belə nə qaşıntıları, nə səpkiləri, nə öskürəkləri olmur? Əslində, söhbət qida allergiyasından gedirsə, qida allergiyası daha çox uşaqlar arasında xarakterikdir. Daha çox uşaqlarda görürük. Böyüklərdə də görülə bilir və böyüklərdə daha ağır təzahür eləyir. Və uşaqların immun sistemi daha həssasdır. Onlar daha az, xüsusən də erkən aylarda həyatının bir tərəfli qidalanmaya daha meyillidirlər. Yəni, onların, bilirsiniz ki, yalnız südlə qidalanırlar. Və təəssüf ki, bizim valideynlərdə özündə allergiya varsa və yaxud uşaqda allergiya görürsə, başlayır onu bütün qidalardan qorumağa. Ay bu sarıdır, bu qırmızıdır, bu tamamilə səhvdir. Allergiyası var ya da yoxdur, başlayır bunlardan qorumağa və nə qədər çox qorusa, o qədər bilməlidir ki, ana, onun uşağında qidalara qarşı allergiya artacaq. Əgər sübut olunmuş bir qidayadırsa və ehtiyac varsa, həkim tövsiyə eləyibsə, bəli, qorunmalıdır. Yoxsa sadəcə qonşu, qohum dediyinə görə, bildiyinə görə ki, sitruslar verir, qırmızı verir, sarı verir ki, belə bir şey yoxdur. Onlardan nə qədər çox qorusa, qida miqdarı, fərqliliyi bağırsaqda nə qədər az olsa, o qədər çox allergiya yaradacaq. Artıq bütün çalışmalar, bütün mənbələr o yöndədir ki, bağırsaqda qida müxtəlifliyi nə qədər çox olarsa, yəni uşağın rasionu nə qədər zəngin, dəngəli, ətraflı olarsa, o qədər allergiya yaranmaq riski daha azdır. Və biz bunu daha çox genetik meyilli xəstələrdə, insanlarda daha doğrusu, genetik meyil daşıyan insanlarda görürük və bir sıra ətraf mühit faktorları da tək qida allergiyasına yox, müxtəlif digər allergiyalara da gətirib çıxarda bilir. Yəni, o demək deyil ki, hər bir meyilliyi olan xəstədə mütləq allergiya inkişaf eləyəcək, ətraf mühit faktorları da bunun yaranmasına zəmin yaradır, rəvac verir.
Yaranma səbəbləri uşaqlıqda hansısa bir qidanın valideyni kəsməkdirmi? Mədə bağırsağın alışmamağıdırmı? Yoxsa genetik faktor var dediniz, yoxsa başqa bir faktorlar da var ki, allergiyanı yarada bilir? Ümumiyyətlə, tam yaranma səbəbi məlum deyil. Amma bir sıra çalışmalar bu yöndə var. Yəni, artıq sübutunu tapmış bir sıra məlumatlar var. Əvvəla, əgər söhbət ananın hansı qidaları yeyib yeməməsinə söhbət gedirsə, əksinə, ana nə özü belə allergiyalı olsa da, əgər hər hansı bir qidaya təhlükəli dərəcədə allergiyası yoxdursa, ana hamiləlik zamanı yalnız mənim allergiyam var, uşağımda allergiya yaranar deyə və yaxud da ki, hər hansı bir analiz verər. Çünki mən bunu praktikamda görmüşəm. Bəzi hətta təəssüf ki, həkimlər, o hamiləliyi idarə edən həkimlər analizə göndərir ki, baxaq görək sənin hansı allergiyan var. Bu qidanı öz praktikamdan deyirəm, səni rasiondan çıxardaq. Qətiyyən belə bir şey yoxdur. Bu gün elə onunla bağlı məqalə oxudum ki, bu mifdir. Bəli, qətiyyən belə bir şey yoxdur. Ana öz rasionunu necə ki uşağa tövsiyə edirik, çox dəngəli şəkildə, balanslı şəkildə qorumalıdır, yeməlidir. Amma bir sıra qidalar var ki, məsəl üçün balıq yağı və balıq əlbəttə ki, ana öz hamiləlik dövründə üstünlük verməsi uşağın gələcəkdə allergiyasını müəyyən qədər azalda bilir. Belə bir çalışmalar, tədqiqatlar var. Amma demək olmaz ki, balıq yeməyəndə yaranacaq və yaxud da ki, balıq yesə mütləq yaranmayacaq. Amma belə bir çalışmalar var. Yəni, mütləq mənim bir həkim kimi hamilə qadına tövsiyəm o olardı ki, özünün belə allergiyası varsa da, hər hansı bir qidaya əgər reaksiyası yoxdursa, amma ümumilikdə bir allergiyalı anadırsa, meyilli bir anadırsa, öz rasionunu mümkün olduğu qədər balansda tutmalıdır. Hər şeydən qidalanmalıdır və heç nədən də qorxmamalıdır. Bu cür balanslı qidalanma onun gələcək övladının allergiyasının hətta az olmasına gətirib çıxarda bilər. Amma ana hamiləlik dövründə siqaret tüstüsünə məruz qalarsa, ananın hamiləlik dövründə paketlənmiş qidalardan çox istifadə eləməsi biraz arzu olunmazdı. Eyni zamanda ananın lazım gəldi, gəlmədi antibiotiklərdən, ağrı kəsicilərdən istifadə eləməsi. Eləcə də ananın artıq çəkidə olması gələcəkdə uşaqda asma riskini artıra bilir. Uşağın özünün artıq çəkidə doğulması, onun gələcəkdə qida allergiyası yox da asma riskini artıra bilir. Amma uşağın da doğulduqdan sonra passiv siqaret çəkməyə məruz qalması asma riskini artıra bilir. Qida allergiyası isə həyatın, adətən qida allergiyası həyatın ilk bir ilində üzə çıxır. Və bu illərdə, bu vaxtda ana mümkün qədər əgər uşağının ciddi hər hansı bir qidaya sübut olunmuş allergoloq tərəfindən sadəcə mən belə düşünürəm, yox, sübut olunmuş. Yəni, tək müayinələr də burada azdır. Həm xəstənin hekayəsi, həm müayinələr birlikdə biz qərar çıxardırıq ki, bəli, bu qida uşağın böyüyən orqanizmi rasiondan çıxardıla bilər. Tək analizin nəticəsi, əgər xəstən məsəl üçün deyirsə ki, mən bu qidanı indiyənə kimi rahatlıqla qəbul eləmişəm, amma yalnız müayinənin nəticəsində çıxıbsa, deməli, o xəstə o qidanı yeyə bilər. Əsas xəstənin hekayəsidir. Heç bir müayinə hekayədən önə keçə bilməz. Doktor, siqareti vurğuladınız. Bəs içki və qazlı içkilər var da, xüsusən bəzi xanımlarımız var ki, hamilə olanda da hətta onlardan istifadə edirlər. İndi markaların adını deməyim, təxmini özünüz bildiniz. Hətta bəzi xanımlarımız energetik içkilər belə istifadə edir. Bu, xüsusilə hamiləlik dövründə uşaqda bir allergiyalı patologiya yarada bilərmi? Əlbəttə yarada bilər. Bunun heç, yəni bunu çalışma aparmağa, tədqiqat aparmağa belə ehtiyacı yoxdur. Çünki bunu hamilə olmasın, allergiya olmasın, istənilən insanlar həyatında əgər bu cür energetik içkilər istifadə eləyərsə, onların çox ciddi, yəni dramatik dəyişikliklər baş verə bilər sağlamlıqlarında. Bunu artıq biz yəni heç allergiyayla əlaqəsi olmasa da belə tövsiyə eləmirik. Söhbət alkoqoldan gedirsə, alkoqol ümumiyyətlə bizim qorxulu yuxumuzdur. Böyük yaş qrupunda alkoqol qəbul edən insanlar bizim ən çox yəni bu allergik proseslərdə iştirak edən hüceyrələri birbaşa dağıda bilirlər, partlada bilirlər və o həmin hüceyrələr öz daxilindəki maddələri salqılayır və xəstənin reaksiyası üzə çıxır. Bax, ona görə də alkoqol
bizə qətiyyən xəstələrimizdə uzaq durmağa çağırırıq. Xüsusən də urtikar övrə dediyimiz xəstələr, xüsusən də allergik klinikli xəstələr alkoqol qəbul etdikdən sonra çox ciddi şəkildə kəskinləşmələr üzə çıxa bilər. Amma ananın hamiləlik dövründə əlbəttə ki, arzu olunmazdı. Tək allergiyə baxımından yox, ümumilikdə məsləhət deyil. Olunmamalıdır. Doktor, bir çox allergiyalar, qida allergiyaları var ki, hətta ölümcül ola bilər. Bəli. Bu fikir nə qədər doğrudur? Əlbəttə ki, doğrudur, çox doğrudur. Qidalar, ümumiyyətlə, qida allergiyası, anafilaksiya deyirik siz o ölümcül reaksiya dediyiniz halın elmi adı anafilaksiyadır. Biri var ki, hər hansı bir qidanı yiyəndə xəstənin dərisi səpsin. Biri də var ki, artıq bir neçə sistem prosesdə iştirak eləsin. Yəni, həm xəstə səpib, həm boğulur, həm qarnı gedir, həm təzyiqi düşüb. Bu hal artıq anafilaksiyadır. İkicə sistemi bir arada görürüksə, yəni xəstə səpib, yanında da başladı asqırmağa və yaxud boğulmağa və yaxud da ki, qarnı getməyə, biz başa düşəcəyik ki, bu bir ölümcül anafilaksiyadır. İş buradadır ki, bu xəstələr, bəlkə mən dediyim bu hal biraz yüngül seyr eləyə bilər, amma valideynlər, xəstələr, böyüklər də diqqətli olsunlar. Belə bir hal görürlərsə, mütləq sağlıq ocaqlarına... Bir də təkrar eləyək, hansı hallarda? Hansı hallar? Yəni, xəstənin hər hansı bir dərman qəbul eləsə və yaxud da ki, hər hansı bir qida qəbul eləsə, xüsusən qida və dərman bunun ən böyük səbəbləridir, o zaman hətta ola bilər ki, dəqiqələr içərisində, amma ola bilər ki, 2 saat içərisində xəstədə ən azı 2 simptomun bir arada görə bilirik. Məsəl üçün, xəstə səpib, 85-90% hallarda bu hal səpki ilə müşahidə olunur. Amma yanında da xəstə başladı xışıldamağa, boğulmağa, dalbadal asqırmağa və yaxud da ki, başladı qarnı getməyə, qusmağa. Bu hal paralel olaraq səpki ilə görürsünüzsə, bilin ki, bu bir təhlükəli reaksiyadır. Ola bilir ki, xəstə bir neçə dəqiqə içərisində bədən öz bütün gücünü, qüvvəsini topladı. Biz buna kompensator mexanizmlər deyirik. Xəstəni biraz rahatlaşdırdı. Amma mütləq həkimə müraciət eləmək lazımdır bu hallarda. Çünki o müəyyən bir dönəmdə rahatlaşsa da belə, sonradan daha ölümcül, daha ağır bir neçə dəqiqə içərisində, bəlkə bir saat sonra, bəlkə bir neçə saat sonra daha ağır reaksiyayla qarşımıza çıxa bilər. Ona görə mütləq həkimə müraciət etmək lazımdır. Və əgər bir xəstənin hekayəsində hər hansı bir qida ilə bu cür reaksiyası olubsa, qida ilə də, dərmanla da və biz bu halda yaxşı olar ki, xəstəyə özü-özünə inyeksiya eləyib, öz həyatını qurtarmaq, o sağlıq ocağına müraciət eləyənə qədər ona vaxt qazandırmaq üçün, adrenalin özü-özünə inyeksiya eləmək üçün auto-injektorlar var. Paltarın üstündən belə hətta onu vura bilirlər. Hər evdə olmalıdır deyirsiniz. Hər evdə yox. Çünki hər evdə olanda xəstə öz subyektiv durumuna görə onu lazım gəldi gəlmədi də istifadə edə bilir. Həkim müəyyən eləməlidir ki, hansı xəstənin buna sırf ehtiyacı var. Söhbət dediyim kimi, bax, tutaq ki, hər hansı bir dərmana, məsəl üçün, xəstənin bu cür reaksiyası var. Əgər o dərmandan uzaq dura bilirsə, nə gözəl. Və yaxud da qidaya var, o qidadan uzaq dura bilirsə və problem olmursa, nə gözəl. Amma bir qrup xəstələr var ki, deyir, doktor, mən süd içmirəm, amma südün iyi belə burnuma gələndə mən o cür şoka düşürəm. Və yaxud da ki, qonşu balıq qızardır, onun iyindən. Bu, o deməkdir ki, təsadüfü qarşılaşmalar belə ölümcül reaksiyalara səbəb ola bilir. Bax, bu təsadüfü qarşılaşmalar üçün də həmin o adrenalin inyeksiyası özündə daşımaq üçün. Hörmətli izləyicilərimiz və dinləyicilərimiz, xatırladım ki, qonağımız Azərbaycan Tibb Universitetinin dosenti, tibb üzrə fəlsəfə doktoru, allergoloq Ülkər xanım Hümbətovadır. Ülkər xanım artıq Baku City Hospitalda sizi qəbul edə biləcək 050-490-07-52 nömrəsinə zəng edib, qəbuluna yazıla bilərsiniz. Hansısa bir qida ilə yola getmirsinizsə, nəyəsə görə düşünürsünüz ki, o sizə pis təsir edir, ən azından suallarınızın cavabını tapmaq üçün həkimə gedə bilərsiniz. Çünki ola bilər ki, sizin bədəniniz məhz elə o qidaya ehtiyac duyur və müxtəlif xəstəlikləriniz yaranır. Sponsor Baku City Hospital. Ayaqlarınızda ağrı, şişkinlik, varikoz genişlənmə varsa, ağrısız, kəsiksiz, qansız lazer üsulu ilə uzman ürək-damar cərrahı Arzu Vahidoğlu tərəfindən icbari tibbi sığorta ilə Baku City Hospitalda əməliyyat oluna bilərsiniz. Yerlər məhduddur. Ətraflı məlumat almaq üçün 050-742-22-33 nömrəsi ilə əlaqə saxlayın.
Gastroenterolog hepatolog Türkan Alyarova Baku City Hospital'da gastritlər, refluks xəstəliyi, köp, həzimsizlik, mədə və 12 barmaq bağırsaq quraları, qaraciyər problemləri, virus hepatitləri, yoğun bağırsaq xəstəlikləri, babasil düyünləri, bağırsaq çatı, qıcıqlanmış bağırsaq sindromu və bir çox xəstəlikləri müalicə edir. Əlaqə nömrəsi 055-242-1542. Baku City Hospital'da urolog androlog Mir Hikmet Qiyasov tərəfindən icbari tibbi sığortayla böyrək daşı əməliyyatları tamamilə ödənişsiz icra olunur. Əlaqə nömrəsi 050-662-69-92. Bu yaxınlarda məşhur bloqerlərdən Almaniyada yaşayır Rusiyalı xanımdır. Ağlaya-ağlaya video çəkir ki, mən ömür boyu özümü baldan qorumuşam. Halbuki balı çox sevirdim və mənə deyirdilər ki, sən onu yeyə bilməzsən, allergiyan var və dərmanlar içmişəm ömür boyu, digər şirin məhsullar yeməmək üçün də və yaxud da yeyirəmsə mütləq o dərmanları qəbul etmişəm. Nə sadəcə olaraq bir həkimə getdim, bir allergoloqa burada Almaniyada. Mənim xüsusi məhlulun adını da dedi, xatırlamıram, təəssüflər olsun ki, o məhlulundan bağırsaqlarımı yudu. Və mənim allergiyam, mən artıq rahat bal yeyirəm. Bu nə qədər doğru ola bilər? Baxın, mən çox təəssüf ki, sosial şəbəkələrdə bilgi kirliliyi var. Çox lazımsız məlumatlar var, insanları səhv yönləndirən. Qətiyyən belə şey yoxdur. Yəni, bir insanın bir məhsula allergiyası varsa ömürlükdür? Xeyr, ömürlük deyil. Bu keçəcək, amma keçə bilər, amma bağırsağı yumaqla deyil. Zaman-zaman xəstə ona tolerans qazana bilir. Xüsusən uşaqlar arasında, bayaq dediyim kimi, 30-40 faiz hallarda 6 yaşa kimi, 90 faiz hallarda 18 yaşa kimi südə və yumurtaya xəstə yavaş-yavaş alışa bilir, onu yeyə bilir. Xüsusən o xəstələr ki, məsəl üçün bir xəstə əgər mənə deyirsə ki, mən südün iyindən belə reaksiya keçirirəm, o xəstənin get-gedə bu südə öyrənməsi, onu rahat içə bilməsi biraz az ehtimaldır. Amma o xəstə ki, südü içə bilmir, reaksiya verir, amma peynir yeyə bilir, qatıq yeyə bilir və yaxud da ki, içərisində süd olan bir kek yeyə bilirsə, böyük ehtimalla o get-gedə süd də içə biləcək. Məsələn, mən böyük qızım, qətiyyən nə peynir, nə qatıq, nə süd yemir və içmir. Mən bunu araşdırdım və dedilər ki, uşağı 3 aylığında süddən kəsirsənsə, ağartılara qarşı onda belə bir fenomen yaranır. Yiyə bilmir deyəndə siz vermirsiniz, yoxsa reaksiyası var? Yox, əlini belə vura bilmir. Nə baş verir? İyrənir, qoxusu ona əsəbləşdirir. Hətta məsələn, bir qabın içində mən ona yağı və pendiri yan-yana verə bilmərəm. O yağa əlini vurmaz. Yəni, uşaqlıqdan belədir. Və mənim bütün qayələrimə baxmayaraq, bütün çalışmalarıma baxmayaraq, yəni, indi 20 yaşı var və deyir ki, anı başa düşürsən, yiyə bilmirəm. Baxın. Amma nəyə demək istəyirəm? Ona şokolad qatım, biraz kakao qatım, o südü içir. Nə o necə olur? Bir misal gətirdiniz bizə. Baxın, bu bir subyektiv əlamətdir. Xəstə bizə gəlir, deyir ki, doktor, mənim uşağımın qazı keçmir, qazı var, çox narahatdır. Bunun yəqin ki, qida allergiyası var, süd allergiyası var. Tək bu simptoma görə biz deyə bilmərik. Tək xəstə iriyənir deyə biz buna allergiya deyə bilmərik. Əgər sizin ola da bilər ki, bu allergiya olsun, o zaman biz, siz məni qabaqladınız, həmin qidanı maskalanmış şəkildə xəstəyə verməliyik. Maskalanmış şəkildə o qidanı qəbul eləyir və problem yoxdursa, deməli, o qidaya onun allergiyası yoxdur. Bu bir psixoloji reaksiyadır. Və məsələn, uşaq bizə gəlir ki, qarnı qazı var. Bəli, süd mədə bağırsaqda da ola bilir allergiya. Tək dəridə, o dediyimiz anafilaksiya şəklində yox. Xüsusən də həyatının ilk ilində proktokolit şəklində daha irəliləyən aylarda və hətta bəlkə daha illərdə başqa mədə bağırsaq allergiyaları, qida borusunun allergiyası, bu müxtəlif sistemlərdə ola bilər. Yəni, baş verir. Amma bunun öz allergiyaya xas simptomları ilə yanaşı, xəstədə məsəl üçün nəcisində qan var, biz başa düşürük ki, bu sübut eləsək ki, bu bir allergiyadır. Yanaşı onda qəbizlik də ola bilər, qarın getmə də ola bilər, qaz da ola bilər. Amma xəstənin heç bir başqa şikayəti yoxdur, yalnız qazı var. Bu və yaxud da ki, yiyə bilmir, əlini vura bilmir. Bunu biz subyektiv əlamət kimi qəbul edirik. Amma xəstə çox təkid edirsə, dediyim kimi test apara bilərik. Maskalanmış şəkildə qidanı ona təqdim edirik və nəticəyə baxırıq.
Məşhur testlər var, kifayət qədər də bahalıdır. Aha. Ki, sənin bədənində hansı məhsul allergiya yaradır və yaxud da arıqlamaq üçün nəyi yeməməlisən və qiymətləri də ucuz deyil. O testlər haqqında nə düşünürsünüz? Çox gözəl sualdır. Çox təşəkkür edirəm buna görə, bu suala görə xüsusən. Əvvəla, 2024-cü ilin Avropa Allergologlar və Klinik İmmunologlar Cəmiyyətinin qida allergiyası üzrə rəhbərində xüsusi bir vurğu var ki, həmin qidalar mənim arıqlamaqla falanla bu işə qarışmayacağam, öz sahəmə aid olanı sırf deyirəm ki, həmin o qidalara qarşı immunoqlobulin C-nin yoxlanılması, həmin o testdən söhbət gedir, qətiyyən tövsiyə olunmur. Təfsir olunmur nə mənada? Yəni ki, cavabları reallığa heç bir diaqnostikada həkimin yönləndirməsində heç bir rolu yoxdur. Və mən bunu vurğulaya-vurğulaya, hətta bu yaxınlarda bizi belə bir reklam xarakterli yığmışdılar və mən orada da bunu biz öz iş yoldaşımızla birlikdə kafedramızın öz fikrimizi bildirdik ki, qətiyyən belə bir şey yoxdur. Yalnızca bu reklamdır. Pulunuzu yəni boşuna pulunuzu xərcləməyin. Qida allergiyasında biz apara biləcəyimiz testlər dəri testləridir və qanda spesifik immunoqlobulin Y testini istəyə bilərik. Bir sıra xəstəliklərdə, amma bir sıra xəstəliklər var ki, məsəl üçün xəstənin mədə bağırsaq allergiyası varsa, qanda və dəri testini istəməyin mənası yoxdur. Bu sadəcə həkimin az savadlı olduğunu göstərər, əgər bu hallarda istəsək. Yəni, bu immunoqlobulin Y aracılı hal deyil. Orada başqa metodlardan istifadə edirik diaqnostikada, amma məsələn xəstənin bir övrəsi varsa, bu o öskürəyi varsa, atopik dermatit əksər hallara, çünki bəzən qarışıq tipdə ola bilir. Bu hallarda və biz qida həmin o testləri istəyə bilərik. Amma hər nəticəsi pozitiv olan testə görə də yenə vurğulamaq istəyirəm. Xəstəyə heç bir eliminasiya qoymaq düzgün deyil. Hekayəni mütləq dinləmək lazımdır. Çox maraqlıdır ki, qorumaq əvəzinə, yəni özünüzü sitrus meyvələrindən və yaxud da digər kəskin reaksiyalar bağırsaqda yarada bilən meyvələrdən uzaq durun əvəzinə, hər şeyin dadına baxın, hər şeyi yiyin deyirsiniz. Bu isə, yəni nisbətən tibbi savadı olan insanlar bilir ki, Tanrı tərəfindən yaradılan bütün məhsullarda bədənimiz üçün lazım olan, ehtiyacımız olan qidalar var və bunu qəbul eləməliyik. Bunu eşitmək bir mütəxəssisdən mənə ayrıca çox xoşdur. Buna görə xüsusi təşəkkür edirəm. Bir də çox üzr istəyirəm. Burada bir haşiyə çıxmaq istəyirəm. Gündəlik praktikamdan gördüyüm bir şey. Bəzi həkimlər, adətən qeyri-allergoloqlar, xəstənin şikayətini görən kimi həmin ona bir listə verir. Bu qidaları yeyə bilərsən, bunu yeyə bilməzsən. Belə şey yoxdur. Bunu üstünə basa-basa deyirəm. Əgər sizin sübut olunmuş bir qida allergiyanız varsa, həmin qidanı kənarlaşdıra bilərsiniz. Amma bilmədən, etmədən xəstənin hekayəsini və analizləri, nəticəsini, müayinələr nəticəsini uzlaşdırmadan birdən-birə bu allergen qidadır, sən bunu yeyə bilərsən, bunu yeyə bilməzsən, bu tamamilə səhvdir. Və bilin ki, siz hər hansı bir qidadan səbəbsiz yerə uzun müddət kənar duracaqsınızsa, nə vaxtsa həmin qida ilə qarşılaşanda siz ona allergiya yarada bilərsiniz və çox təhlükəli, həyat təhlükəli reaksiya. Ona görə siz balanslı qidalanmanıza davam edin, sağlıqlı qidalanın. Bu yerdə adamın ağlına təbii ki, bütün vegetarianlar və veganlar gəlir. Hətta yumurtadan belə imtina eləyən, onu da bir canlının balası hesab eləyən vegetarianlar. Mən əlbəttə bu inanc və insanın zehin məsələsidir, buna qətiyyən qarışmıram, amma mən onlara həmişə acıyıram ki, yəni ətin tərkibində mövcud olan vitaminlərin və zülalların olmadan onlar necə sağlam yaşamağa düşür. Düşünürlər. Ümumiyyətlə, allergiyalı vegetarian pasiyyətləriniz olubmu? Şükür Allah ki, bizdə bizim Azərbaycan məmləkətində necə deyilir, bizim populyasiyada azdır. Amma populyasiyada az görür. Mən heç rastlaşmamışam düzü. Heç rastlaşmamışam. Əgər rastlaşsam da xəstənin belə bir psixoloji durumu varsa, əlbəttə ki, bunu psixoloji yenə eyni vəziyyət olacaq. Eyni vəziyyət olacaq. Psixoloji durumdur bu, mən düşündüyümə görə ki, istəmir hər hansı bir səbəbdən, yəni xəstəlik deyil, sadəcə olaraq insan bu qidalanma onu daha xoşbəxt eləyir. Amma yaxşı olar, əlbəttə ki, yenə deyirəm, balanslı qidalansın. Yəni ətdə olsa... Əgər allergiyadırsa, allergiyaya meyilli insandırsa, xüsusən balanslı qidalanmalıdır. Amma yenə də bir, yəni bu vegetarian insanda bir qidaya allergiya tapmışıqsa, digərləri kimi
onu da rasyondan kənarlaşdırmaq. Əgər ciddi bir durum deyilsə, cüzi məsələlər varsa, az-az yaxşı olar ki, hətta biz onu xəstəyə verək. Mən mütləq xəstələrimə təkid edirəm ki, cüzi dəri qızartısını az-az verin. Məsəl üçün, xəstənin süddən dərisi qızarır. Süd verməyə bilər, amma heç olmasa süd məhsullarını az-az versin ki, immun sistem bu südə qarşı birlikdə yaşamağa öyrənsin. Unutmasın onu. Doktor, bir elan yazdım sosial şəbəkəmizdə ki, qonağımız allergoloq olacaq. Sualınız varsa verin. Sualların içərisində belə çox mənə qəribə gələn və həqiqətən də fikirləşdim ki, ola bilərmi, doğrudanmı? İzləyicilərdən biri belə bir sual vermişdi ki, uzun müddət allergiyalı bir insanla yaşadıqda onun allergiyası sənə keçə bilərmi? Qətiyyən yox. Mümkün deyil. Əgər keçibsə, bu psixolojidir deməli. Bəli, əlbəttə ki. Mən var ki, xəstə deyir, qaşınır o, mən də artıq ona baxıb qaşınıram. Aha. Psixoloji olaraq. Əlbəttə, bu bir qotur xəstəliyi deyilsə, bu bir allergiya, qotur keçicidir. Amma bir allergiya istər nə forması olursa olsun, kəsinlikle qətiyyən keçici deyil. Bax, daha allergiya deyirik, allergiya budur, odur. Proses olaraq. Harda baş verir ki, bədən ya qaşınır, ya boğazdımı, mədədimi, bağırsaqdımı? Bunu bizi tibbi tərəfini də izah eləyərik, zəhmət olmasa. Tibbi tərəfini əsasən bu bir genlərimizdə olan meyilliklə əlaqədar baş verə bilir. Amma bir sıra dediyim kimi faktorlar da var. Məsəl üçün, əsas burada orqan, cavabdeh orqan bu dəqiqə epitel bariyer nəzəriyyəsi deyə bir nəzəriyyə var. Çox önəmli bir nəzəriyyədir ki, əsas olay baş verir epitel örtüyündə. Məsəl üçün, biz xəstənin yanında sürəkli müxtəlif o yuyucu vasitələr, kəskin iyili yuyucu vasitələr, nə bilim, saç ustalarının yanında çox kəskin iyili vasitələrdən istifadə olunur. Saç rənglənmə İstər duxu iyi olsun, istər dırnaq rəngləri olsun. Bunların hər birisi bu kəskin iyilər bizim epitel bariyerimizi zədələyə bilir. Və bu zədələdikdə artıq olay orada başlayır. Harda yerləşir o bədənimizdə? İstər, məsəl üçün, astmada hər yer epitel bariyerlə örtülüdür. İstər bronxlarımızın divarı, istər mədə bağırsağımızın divarı, istər dərimiz, hər yerdə bu cür yəni ağız boşluğundan bağırsağa qədər. Bəli, var. Və bu, biz məsəl üçün deyirik, ay, bu iydən mənim boğazım yandı. Bu, boş yerə deyil. Və mən xəstələrimizə, məsəl üçün, kimdə ki meyillik var astma, əlbəttə hamıya aiddir. Mən indi öz xəstələrimi misal gətirirəm ki, onların yanında qətiyyən tövsiyə eləmirəm ki, sizin yanınızda əgər yuyucu vasitələrdən istifadə, hətta ətir istifadə eləmək belə, siqaret öz yerində. Çünki siqaret həm bariyeri zədələyir, həm də çoxsaylı zəhərli maddələr var tərkibində. Ağciyər kanserinin, hətta müxtəlif orqanların belə kanserində bildiyiniz qədər bir kimi rolu var, nəinki allergiyada və sırf astmanın da başlamasında böyük önəmi var. Və deyim ki, sizə bir gün daha çox qida allergiyası haqqında danışdım. Məsəl üçün, xüsusən də yumurta və yer fındığı haqqında nə deyə bilərəm? Məsəl üçün, xəstənin bir dərisində el arasında diatez deyirlər, amma bunun elmi adı atopik dermatitdir. Ekzema deyil bəzən diatez deyirlər. Yəni, bilin ki, bunun adı atopik dermatitdir. Həmin o xəstələrin, uşaqların xüsusən dərisi qurudur. Onlar, məsəl üçün, ola bilər ki, valideyn ona heç vaxt yumurta verməyir. Amma onun yanında yumurta bişirəndə xəstə ona dəridən həssaslaşır. Çünki dərisi quru olduğuna görə dərinin o bariyer funksiyası pozulub və mənim də belə xəstəm olub ki, heç vaxt yumurta qəbul eləməmiş bir xəstə idi. Amma müayinəsində çox ciddi, yüksək rəqəm rastladıq biz. Haradasa yüzün üstündə bir rəqəm idi ki, yumurtaya reaksiyası. Ana çox böyük dəhşətə gəldi ki, mən heç vaxt buna yumurta verməmişəm. Öz mən tövsiyə eləməməyimə baxmayaraq, yenə də özü bir narahatçılığına, öz anziyetəsinə görə o yumurta verməyib xəstəyə, uşağına. Və verməyib, buna rəğmən uşaq həssaslaşıb. Ana deyir, amma mən hər gün yumurta yemişəm onun yanında, hər gün yumurta qaynatmışam. Və bu, onu yumurtaya qarşı həssaslaşdırır. Yumurta və yer fındığında, bax, bu məsələ aktualdır, onlar dəridən də həssaslaşa bilirlər. Və bir şey qeyd edeyim ki, xəstə əgər, xəstə deməyək, ağzımız örgəşib xəstə sözünə. İnsan, qidanı ağızdan alırsa meyilli insan, daha çox onda tolerans yaranır. Yəni, onda allergiya yaranmaq ehtimalı daha azdır, nəinki dəridən məruz qalarsa. Dəridən məruz qaldığı, o bariyer funksiyası, tamlığı pozulmuş, quru dəridən
əgər bir qidaya məruz qalırsa, orada onun həssaslıq riski, allergiya riski daha yüksək. Doktor, bəzi adamlar olur, yadıma gəlir, mən də uşaqlıqdan belə yaxşı insan olmadığım üçün həmişə deyirəm, mənim qanadlarım qaradır. Bilirdim ki, bacım şaftalı görəndə çox pis reaksiya verir və qəsdən şaftalını ona necəsə sürtməyə çalışırdım, onu da qışqırığı götürürdü evi. Bu da allergiya sayılır. Bəs bəzi adamlar uşaftalıya qarşı dəriləri niyə o qədər həssas olur? Bilirsiniz, bayaq dediyiniz kimi psixoloji durumlar da var. Amma bizim şaftalı demirəm ola bilməz allergiya olsun, amma şaftalı, sitruslar bizim ən çox rast gəlinən qida allergiyalarımıza. Təəssüf ki, müxtəlif populyasiyalarda bu çalışmaların əsasında üzə çıxa bilən bir şeydir. Bizim Azərbaycanda hansı qidanın ön planda olmasını sadəcə mən öz təcrübəmə əsasən deyə bilərəm. Amma buna daha çox sayılı insanların cəlb olunduğu çalışmalar lazımdır. Məsəl üçün, Türkiyə misalına versək, orada birinci yerdə süd durur, ikinci yerdə yumurta durur. Amma Avropada isə birinci yerdə durur yer fındığı. Və mütləq ki, qidaların, əgər xəstənin həssaslığı, allergiyası varsa, qida allergiyası, qidaların üstündə yazılmalıdır. Bizdə buna az önəm verirlər, Avropada çox önəm verilir. Artıq Türkiyədə də başlayıb önəm verilməyə, inşallah bizdə də olar ki, bu tərkib var, içərik var və çünki xəstə məsəl üçün deyə bilər ki, içərisində laktoqlobulin var. O südün bir komponentidir. Amma sıradan biri bilməyə bilər ki, bu südün bir komponentidir. Həmin qidanı qəbul eləyə bilər. Amma deməlidir ki, üstünə yazılmalıdır ki, laktoqlobulin var, süd allergiyası olanlar bunu qəbul eləməsin. Bax, bu cür lazımdır. O ki, qaldı sizin qohumunuza, şaftalıya qarşı allergiya ola da bilər olsun, dediyim kimi az rast gəlinir. Bir də bəzi tərəvəz meyvələrlə, bəzi pollenlər arasında, bitkilər arasında oxşarlıq var. Xüsusən yaz allergiyası dediyimiz, bir sıra xəstələr yazda başlayır asqırmağa, burunu gözü qaşırmağa, gözdən su axır. Onlar daha çox bitki tozcuğu ilə bağlıdır. Bəzi bitki tozcuqlarının elə şaftalı ilə də çarpazlığı var. Məsəl üçün, yəni onlar genetik olaraq oxşardır. İmmun sistem əslində həmin bitkiyə reaksiya verəcəyinə, sadəcə qurunun oduna yaş da yanır. Oxşar olan başqa vasitəyə də reaksiya göstərir. Məsəl üçün, bir ağcaqayın allergiyası olan xəstədə biz almaya qarşı da paralel görürüksə, düşünürük ki, böyük ehtimalla bu bir oxşarlığın, çarpazlığın nəticəsidir ki, bunu da müəyyən eləmək üçün xüsusi müayinə vasitələrimiz var. Sponsor Baku City Hospital. Doktor, bayaq dedim, izləyicilərimizə elan verdim ki, allergoloq gəlir və suallardan biri buydu ki, xanım yazırdı ki, mən hamamda çiməndən sonra çıxanda bir müddət 20-25 dəqiqə bədənimdə xırda, yumru, qırmızı dərimdə ləkələr əmələ gəlir. 20-25 dəqiqədən sonra öz-özündən gedir. Bəli. Bir neçə dəfə də həkimə müraciət eləmişəm, deyirlər, qorxusu yoxdur. Amma övladım var və onda da eyni hal yaşanır. Bu nədir, suya allergiya yoxsa şampuna allergiya? Bu şampuna allergiya deyil, bu söhbət böyük ehtimalla övrə, dünyada adı urtikərdir, baş verə bilir. Bu suyun temperaturu ilə əlaqədar ola bilər, suyun özünə qarşı ola bilər. Yəni, belə bir hal mümkündür. Mən nədən dəqiq bildim ki, söhbət övrədən gedir? Əgər siz 20-25 dəqiqə ərzində keçdi sözünü mənə dedinizsə, hətta xəstələrimiz var, bu müxtəlif səbəblərdən ola bilər. İnşallah bir verilişi də ona həsr eləyərik. Çox geniş bir mövzudur. Övrələr. Çox yaygın və çox xəstələrin həyat keyfiyyətini dramatik dərəcədə azalda bilən bir patologiyadır. Və dünyada da buna çox böyük, ayrıca bir onların şəbəkəsi var. Bu işlə məşğul olan dünyadakı həkimlərin, yəni o qədər aktualdır. Müxtəlif səbəblər ola bilər. Soyuq su ola bilər, isti su ola bilər, soyuq hava ola bilər. Məs bu xanım sizin yanınıza gəlsə, ilkin olaraq müayinələriniz nədən ibarət olacaq? İlkin olaraq burada müayinə belə olmalıdır ki, xəstədə müəyyən eləməliyik ki, suyun hansı temperaturuna tolerə eləyə bilir. Aha. Hansı temperaturda çinməsi lazımdır? Tutalım, çox istidə çinmişdən. Temperatur testi var, temp test deyir ona. O testlə müəyyən eləmək olur ki, hansı temperaturda xəstə səpəcək, səpir. Və əlbəttə ki, biz də görürük ki, praktikada irsi ola bilir övrədə. İrsi də ola bilir, dediniz. Aha. Doktor, daha bir sualımız budur ki, bir xanım yazır ki, mən pomidor yeyəndən sonra bir gün boyu qaşınıram. Bu o deməkdir ki, mənim allergiyam var pomidora. Oxşuyur, ola bilər olsun.
varsa da onu biz sübut eləməliyik, baxmalıyıq, daha dəqiq ətraflı anamnez toplamalıyıq. Bəzən xəstə deyir ki, doktor, mən dünən yedim pomidor, heç nə olmadı, amma məsələn pomidor, başqa qida da ola bilər əlbəttə. Bugün yedim, problem oldu. Bunu bilmək lazımdır ki, söhbət hər hansı bir qidaya allergiyadan gedirsə, o həmin qidanın hər qəbulunda reaksiya olmalıdır. Hər qəbulunda. Yoxsa dünən olmadı, bugün oldu, biraz məsəl üçün xəstə deyir, doktor, şokolad yemişdim, heç bir problem olmadı, bugün şokolad yedim, oldu. Bu mümkündür, çünki müxtəlif manufakturalar şokoladın tərkibini müxtəlif eləyə bilər. Amma pomidor bir pomidordur. O yüzdən pomidor reaksiya verirsə, hər dəfəsində verəcək. Anamnezi daha dəqiqləşdirmək, anamnez allergologiyada, allergi xəstəliklərdə çox önəmlidir. Bizim diaqnozun hardasa yarısıdır. Neçə dəqiqə çəkir sizin anamnez doktor? Baxır xəstəyə. Yəni ki, baxır xəstəyə, olur ki, yarım saatda, 40 dəqiqədə çəkir. Bəzən olur bir həkim qeyri peşəkarın elədiyi bir səhvi mən ona izah eləmək üçün çox böyük efor sərf edirəm. Bəzən olur ədəbiyyat məlumatları verirəm ona ki, get özün oxu, əgər savadlı inkişaf eləmiş bir xəstədirsə. Yəni ola bilər. Yəni xəstə əvvəla həkimə inanmalıdır öncə. Bəli. Və ikinci də bu allergi xəstəliklər, xronik xəstəliklərdir. Bizdən çox böyük şeylər gözləməyə dəyməz ki, mən getdim, bitdi bundan. Sağaldım. Bəli, sağala da sağaldırıq, sağala da bilir. Amma biz xəstəyə ən öndə nəyi vəd edirik? Sən rahat yaşayacaqsan. Qaşınman olmayacaq, öskürməyəcəksən, səhvməyəcəksən. Məsəl üçün, asmanın həyat təhlükəsi də var. Hı-hı. Amma bir yüngül qaşınmanın həyat təhlükəsi olmaya da bilər, amma xəstənin həyat keyfiyyətini azaldır. Biz bunun rahat yaşamasını əvvəlcə veririk, xəstəyə təmin edirik və xəstəyə mütləq xəstə xronik xəstəlik olduğuna görə öz xəstəliyi haqqında məlumatlı olmalıdır. Bilməlidir ki, həkimə əli çatmaya bilər, sağlıq ocağına əli çatmaya bilər, özünə necə yardım etsin? Məsəl üçün, asmalı xəstələrdə asma planı var xüsusi, özünə necə yardım edir? Asma allergiya sayılır. Asma allergik asmalar da var, qeyri-allergik asmalar da var. Uşaqlıq çağında və yaxud da ki, uşaqlıq çağından başlayan asmalar adətən allergikdir. Yəni, təhsisə özünə kömək eləmək üçün bu biliklər onda mütləq olmalıdır. Bəli. Belə bir məqaləyə rast gəldim, bir dişə suallar hazırlayarkən. Deyir ki, dünyanın 25%-i, insanların 25%-i allergiyadan əziyyət çəkir. Amma sadəcə 6%-i bilir. Bu haqda nə deyə bilərsiniz? Ola bilərmi ki, elə insan olsun ki, allergiyası var nəyəsə, amma fərqində deyil. Bu məsələni çox dəstəkləyirəm. Nədən bilirəm? Xəstə mənim yanıma gələndə biz mütləq genetik meyilliyin olub-olmamasını müəyyən edirik və xəstəyə təkidlə soruşuruq ki, ailədə kimdə var bu məsələ? Hamı deyir, yox. Və mən başlayıram şikayətləri deməyə, çünki bilirəm ki, allergiyanı bilmirlər. Bilənlər də var əlbəttə, o bir sıra xəstələr ki, bu şikayətləriniz var. Hə, doktor, və yaxud da ki, bu dəfə demir, gələn dəfə gələndə deyir, doktor, hətta zəng eləyir ki, doktor, düz deyirmişsiniz, filan kəsdə var imiş. Yəni, fərqində olmadan, o zamana qədər ki, həyat təhlükəsi yaratmır, həyat keyfiyyətini çox azaltmır, onlar fikir vermirlər. Xüsusən də uşaqda olanda çox diqqət ayrılırlar. Böyüklərdə olanda bir tər yola verirlər. Dözürlər, böyüklər dözümlü olur. Bir xanım yazmışdı ki, o soruşun görün allergoloq doktorumuzdan, həkimlərin əksəriyyəti 5 yaşına qədər uşağa yumurta verməyin deyirlər. Bu nə qədər doğrudur? Tamamilə səhvdir. Bu necə ola bilər? Elə şey yoxdur. Qətiyyən yoxdur. Yəni, mən əksəriyyət deməzdim. Bu, biraz bəlkə də artılmış bir rəqəmdir. İnanmıram, çox həkim bunu desin. Əgər bilinə... Sarısını, hə, yumurtanın sarısını vermək olmaz 5 yaşına qədər. Bu, doğrudur mu? Yox, yox, doğru deyil. Verə bilər. Yenə də deyirəm, balanslı qidalama yumurta da bizim olmazsa olmazımızdır yəni. Doktor, çox istəyərdim müayinə üsullarımızdan bəhs eləyək ki, allergiyası varsa, şikayəti varsa, xəstə gəlibsə yanınıza, müayinə üsullarınız nədən ibarətdir? Əvvəla, çox özür istəyirəm, yumurta məsələsini bir də deyim. Məsəl üçün, xəstə ola bilir ki, yumurtanı, deyir doktor, qaynanmış şəkildə yiyə bilir, amma yumurta qayğanağı yiyə bilmir. Bəli, bu mümkündür. Çünki yumurta bişdikdə gördüyünüz kimi bərkir, yəni zülallar denaturasiya olur və o öz allergenliyini azaldır. Hansı daha xeyirlidir? Hansı xeyirlidir? Yəni, ikisi də xeyirlidir əlbəttə ki. Amma allergiya açısından, allergiyası olan biridirsə, mümkündür ki, o yumurta qaynanmışı yeyə bilsin, amma qayğanağı yeyə bilməsin. Ona görə bir allergiyalısa biz daha çox məsləhət görürük ki, qaynanmış şəkildə bərk yumurtanı yesin. O ki, qaldı müayinə metodlarına. Dediyim kimi, anamnez bizim olmazsa olmazımızdır, hekayə. Hekayə, yenə də hekayə. Xəstəni yaxşı dinləmək lazımdır. Onun subyektiv psixoloji durumunu nəzərə almaq lazımdır.
Və biz əgər, məsəl üçün, xəstə gəlir, deyir ki, mənim övrə var məndə, dərimdə, bayaq dediyiniz kimi, köpəşliklər yaranır. Bu səhv bu hallarda və yaxud da ki, asma hallarında bir sıra xəstəliklərdə atopik dermatit ola bilər. Biz dediyimiz kimi, dəri testi qoyuruq və yaxud da ki, qana müraciət edirik, qanda yoxlama. Desəz ki, hansını eləyək? Əlbəttə ki, insan üzərində aparılan testlər daha etibarlıdır. Ona görə dəri testi öndə gəlir. Amma bir sıra durumlarda dəri testi eləyə bilmirik. Məsəl üçün, uşaqdır, bizə tabi olmur. Çox əslində ağlı bir şey yoxdur orada, çox az, qısa müddət sürən bir testdir. Və yaxud da ki, xəstənin müəyyən dərmanlar qəbul edir, o dərmanları kəsə bilmir. Antihistaminlər, uzun müddət istifadə olunan steroid preparatları, antidepressantlar, siklik antidepressantlar. Bir sıra belə dərmanlar var ki, onları kəsmək zorundayıq. Kəsə bilmir xəstə o durumlarda. Mən təəssüf ki, nə görürəm öz praktikamda ki, xəstələrə ümumi immunoglobulin Y testinə göndərirlər və xəstədə başlayırlar bunu izləməyə. Düşdüsə mən yaxşıyam, yox yüksəkdirsə mənim hələ də halım yaxşı deyil. Tamamilə doğru deyil. Ümumiyyətlə, immunoglobulin Y-nin ümumi, total immunoglobulin Y testinə biz xəstələri çox da yönləndirmirik. Bu, sadəcə xəstənin bir allergik yapısı olduğunu göstərir. Göstərmir ki, sənin nəyə allergiyan var və nə dərəcədə var. Və əgər o göstərici yüksəkdirsə, ehtimal var ki, qanda yoxlanılan müxtəlif vasitələrə, məsəl üçün, qida olsun, toz olsun, allergenlərə də yalancı pozitivlik çıxsın. Yəni, total ümumi IgE-si yüksək olan xəstələr bu durumda ehtiyatda olmalıdırlar. Spesifik immunoglobulin onlar üçün arzu olmazdı, yalancı nəticələr çıxa bilər. Və deyim ki, ümumi immunoglobulin başqa səbəblərdən də yüksək ola bilər. Xəstədə qurd invaziyası ola bilər, çox yüksəkdirsə, tez-tez xəstədirsə, ola bilər immunodefisit olsun və s. Yəni, o bizim üçün göstərici deyil, onu izləməyin mənası yoxdur. Amma bir sıra durumlar var ki, məsəl üçün, bayaq dediyim kimi, xüsusən uşaqlıq çağında gördüyümüz nəcisdə qan var. O xəstələrdə isə artıq 1-2-4 həftəlik düşündüyümüz qida da adətən süd olur. Çünki 3 aylıq uşağın qəbul edəyi adətən süddür. 2-4 həftəlik həmin qidanı rasiondan çıxardırıq. Xəstə əgər düzəldisə, nə gözəl, hələ qəbul eləmirik ki, diaqnozda. Təkrar bir də rasiona qəbul edəndə eyni şikayətlər təkrarlanırsa, biz onda razıyıq. Bəzi hallarda isə, məsəl üçün, bir sıra dərman allergiyalarında ola bilər, kontakt dermatitlərdə ola bilər, yama testi apara bilirik, mümkündür bunu aparmaq. Təəssüf ki, bu dəqiqə əlimizdə yoxdur, çünki çox istifadə olunmayan bir testdir. Amma orada da anamnez yenə də bizim köməyimizə çox çatır. Anamnezə əsasən, yəni xəstənin hikayəsinə əsasən qərar çıxarda bilirik. Allergiyası varsa xəstənin, bu zaman müalicə prosesi anlayıram ki, individualdır, hər xəstəyə özəl olacaq. Amma təxmini bir allergiyadan müalicə almaq və nisbətən simptomları sakitləşdirmək nə qədər müddət olur? Müalicə müddəti. Baxın, baxır, hansı xəstəlikdən söhbət gedir. Baxın, biz deyirik qida allergiyası. Bu, geniş anlayışdır. Qidadan xəstə urtikarda səpə bilər, övrədə səpə bilər. Boğulma tutması da ola bilər, anaflaksi də keçirə bilər. Müxtəlif təzahürlər ola bilər və biz ona odaqlanırıq. Sadəcə olaraq o simptoma uyğun müalicə aparırıq və bir də xəstənin ehtiyac varsa rasiondan həmin qidanı kənarlaşdırırıq. Amma nə qədər müalicə? Məsəl üçün, söhbət bir astmadan gedirsə, xəstə ən azı 3 ay müalicə qəbul etməlidir adekvat dozalarda. Çünki görülüb ki, təxminən ən azı 3 ay xəstənin o iltihabının bronxlarda olan, astma bilirsiniz, bronxların xəstəliyidir. Bəzən ciyər deyir xəstələr, ağciyərində bir problem yox. Bu, tənəffüs yolunun xəstəliyidir və o tənəffüs yolundakı iltihabı minimuma endirmək üçün bizə o qədər vaxt lazım gəlir. Amma elə xəstə var ki, ağır xəstədir, biz heç onun müalicəsini kəsə bilmirik. Xüsusən böyüklər arasında, bəzən uşaqlar arasında heç biz onun müalicəsini kəsə bilmirik. Kəsən kimi simptomları başlayır və bəzən hətta kömək də eləməyəndə sistemik steroidlərə keçirik. Yəni ki, qarmonlar dediyimiz dərmanları ağızdan içməyə keçmək də mümkündür belə hallar. Yox, əgər görsək ki, bu durumdur, o zaman biz xəstəni daha dərindən incəliyirik atda yatan mexanizmini və həmin o mexanizmə yönəlik biraz daha bahalı olan müalicələrə də gedə bilirik. Yəni, bu dəqiqə tibbdə əlimiz genişdir, çox şeylər eləyə bilirik. Düzdür,
biraz maliyyət tələb eləyir irəli getdikcə hallar. Amma məsəl üçün övrə dediyimiz halda, xronik övrə, bayaq dediyimiz köpəşən xəstələr, xronik övrə bu bir başqa bir mövzudur. Ola bilər ki, xəstə ondan ortalama davam eləməsi 3-5 ildir. Kronik övrən 3-5 il xəstə dərman müalicə alınır. Yani. Bəli, dərman. Və biz o xəstəliyi, xəstənin tək bir səpkisi də varsa davam eləməli. Müalicə eləməsə nə olur? Müalicə eləməsə xəstənin həyat keyfiyyəti çox düşür, enir. Yəni, amma atopik amma astmadan söhbət gedirsə, müalicə eləmədikdə xəstəlik həm həyat keyfiyyəti düşməklə bərabər, həm də xəstəlik ağırlaşır. Yəni nə baş verir? Ağciyərlərin gücü aşağı düşür. Biz də bunu spirometrik dəyərlərdə görürük. Allergiya hansısa bir əməliyyata səbəb ola bilərmi? Yəni cərrahi əməliyyata səbəb ola bilər. Cərrahi əməliyyata yalandan səbəb ola bilər. Əslində bu da allergiya deyil, hereditar anjiodem dediyimiz bir durumdur ki, xəstələr şişirlər durduq yerdə. Dodaq şişə bilər, qırtlaq şişə bilər. Hətta bağırsaq divarında, mukozasında şişlik yarana bilər və onlar təəssüf ki, bir var allergik şişliklər. Biri var irsi şişliklər, hereditar ilgisində desək, bu irsi ödəmlər. Bu ödəmlər allergiyanın əlaqədar deyil. Eynicidir, xəstənin görünüşü eynidir, ikisi də şişib. Amma allergik şişmələrdə xəstə bizim anti-allergik müalicələrimizə cavab verir. Amma digər qanda xüsusi maddənin defisiti ilə C1 esteraza inhibitoru deyirik. Həmin onun defisiti ilə əlaqədar olan durumlarda təəssüf ki, xəstə şişir və heç bir bizim ənənəvi müalicələrimizə cavab vermir və bu bizdə şübhə doğurur. Və bu halda bağırsaq divarında da olanda kəskin qarın şikayəti ilə həkimə müraciət eləyirlər və onlar lazımsız yerə laparotomiya olunurlar. Yəni qarın açılır ki, bu cür yəni xəstə dözülməz dərəcədə ağrı ilə müraciət eləyə bilər. Bu ola bilər. Yəni bir də müdaxilədən söhbət gedirsə, çox ağır astmalarda Azərbaycanda bu yoxdur. Bronkial termoplastisi deyə belə bir müdaxilə oluna bilər, yoxsa başqa cərrahi əməliyyatlar yox. İzləyicilərimizdən biri qalıb, verilişimizin sonuna yaxınlaşırıq, son sual da verim. Xanım yazmışdı ki, əməliyyatdan sonra bir sıra qidalar məndə qaşınma yaradır. Bu nə ola bilər? Mümkündür, bilirsiniz, çox az olmaqla birlikdə, yəni xəstə indiyədə kimi bu qidanı heç bir problemsiz yeyib. Məndə kiçikmə əməliyyatı keçirib bu arada. Hə, bəli, yarandı. Bu biraz az ehtimaldır, amma mümkündür. Hətta mən də öz praktikamda bir-iki dəfə belə bir şeylə rastlaşmışam, sübut olunub ki, həqiqətən allergiya. Yəni bu keçəcək yoxsa qalır? Baxır, hansı qidadır. Aha. Bayaq sadaladığım kimi, əgər bu dəniz məhsuludursa, fındıq, fıstıqdırsa, böyük ehtimalla davam eləyəcək. Amma istənilən halda əvvəla sübut eləmək lazımdır. Qaşıntı çox geniş bir anlayışdır. Heç bir səbki olmadan qaşıntı başqa səbəblərdən də ola bilər. İndi mən onu xırdalayıb vaxt almaq istəmirəm. Yəni bizə xəstə qaşıntı ilə gəlirsə, psixolojidən durmuş, tutmuş, qan azlığı ola bilər, qaraciyər xəstəliyi ola bilər, böyrək irəliləmiş mərhələsində ola bilər. Yəni bunların hamısını yaşlıların qaşıntısı var, dəri quruluğu özü qaşıntıya səbəb ola bilər. Yəni əvvəla əmin olmaq lazımdır ki, söhbət qidadan mı gedir? Ən çətin məqamınız onu tapmaqdır. Çətin deyil, artıq bu sahədə öyrənmişik, bilirik ki, xəstə ucu artıq bir cümləni deyəndə bizə bəs eləyir, böyük məna kəsb edir bizim üçün, anlayırıq. Doktor, çox maarifləndi, təşəkkür edirik sizə gəldiyiniz üçün. Düşünürəm ki, izləyicilərimiz də, dinləyicilərimiz də onlar üçün çox maraqlı olan məqamlara, suallara cavab tapdılar. Növbəti verilişimiz üçün artıq mövzunu yazmışam, sözünüzü alıram ki, gələcək siz övrələrdən də söhbət açacaq. İnşallah, mən sizə təşəkkür edirəm, vaxt ayırdınız. İnşallah ki, yararlı olar insanlar üçün. Çox təşəkkür edirəm, sağ olun. Xatırladım ki, qonağımız Azərbaycan Tibb Universitetinin dosenti, tibb üzrə fəlsəfə doktoru, allergoloq Ülkər Hümbətova idi. Doktorun qəbuluna yazılmaq üçün 050 490 0752 nömrəsini zəng edib yazıla bilərsiniz. Sizi Baku City Hospitalda qarşılayar və bütün suallarınızı cavablayar. Mən isə xatırladım ki, sponsorumuz Baku City Hospitaldır. Sizinlə mən idim Günel İbadova. Sonda məzəli bir söz demək istəyirəm. İnsanların, xüsusilə də kişilərin sadiqliyi dözülməz qaşıntıya tab gətirmək kimidir.
qaşınmanın nə qədər dəhşətli olduğunu yəqin indi siz də anladınız. Ona görə əgər bu simptomlarınız varsa və veriliş boyu sadaladığımız simptomlar sizdə də görülürsə, bunu dözmək lazım deyil. Həyat keyfiyyətiniz yaxşılaşsın deyə həkimə müraciət edib sağalmaq lazımdır ki, həyatın gözəlliyinin fərqində daha çox olasınız. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın. Sponsor Baku City Hospital.